Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində Kəlbəcərin işğaldan azad olunması münasibətilə xalqı təbrik edib. Kəlbəcər də işğaldan azad edilib. Artıq Qarabağda Azərbaycan bayrağı dalğalanır. Bunu Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Rusiya Federasiyasının Dağlıq Qarabağdakı sülhməramlıların sayını artırmasına dair xəbərlər doğru deyil. Bu barədə Rusiya Prezidentinin mətbuat katibi Dimitri Peskov söyləyib. Erməni diasporu başnazir Nikol Paşinyanın istifasını tələb edir. Bununla bağlı onlar geniş müraciət hazırlayıblar. İranda ötən sutka ərzində 469 nəfər koronavirustan ölüb. Bununla da ölənlərin sayı 46 mini keçib.